Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler edilokatorundan 27 mart saat 12:30 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Mingəçevir, Şəki, Yevlax, Bərdə, Tərtər, Ağdam, Beyləqan, Goranboy, Şirvan, Salyan, Ələt, Hacıqabul, Neftçala, Ağcabədi, Zərdab, Göyçay, Sabirabad, Saatlı, Abşeron, Xızı, Sumqayıt, Şabran, Şamaxı, İsmayıllı, Axsu, Qobustan, Qəbələ rayonlarının bəzi ərazilərində arabir lokal xarakterli yağışlı hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif qərb küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə, yaxın 2 saat ərzində radar ətrafı ərazilərdə buludlu hava şəraitinin davam edəcəyi, Abşeron Xızı, Quba Qusar, Dağlıq Şirvan, Şəki Zaqatala, Mərkəzi Aran, Şirvan Salyan, Milbuğan iqtisadi rayonlarının bəzi ərazilərində yağışlı hava şəraitinin davam edəcəyi, yağıntıların ayrı-ayrı yerlərdə arabir intensivləşəcəyi proqnozlaşdırılır.